Azərbaycanda nağd pul, yəni istehlak krediti verən bankların siyasəti açıqlanıb. Kreditbanker.az-ın araşdırmasına görə artıq istehlak kreditlərinin minimal həddi 11 faizdən də aşağıdır. Tam siyahı aşağıdakı kimidir. ABB 11.9% ilə komissiya 0, Access Bank 10% ilə başlayaraq komissiya 0-3 aralığı, AFB Bank 11.99% 0 komissiya 0 faizdən ASB Bank 13-19 faiz arası Kamusya 1 faiz. Azer Türk Bank 13 tam faizden başlayarak Kamusya 0 bir faiz. Bank Avrasya 15 faizden başlayarak Kamusya 1 faiz. Bank of Baku 11 tam faizden başlayarak Kamusya 0 faizden. Bank BTB 18 faizden başlayarak Kamusya 1 faizden. Bank Respublika 12 faizden başlayarak Kamusya 1 faiz. Express Bank 11,5% faizden başlayarak kamusya 0,5% faizden, Halk Bank 12 faizden başlayarak kamusya 0 faizden, Kapital Bank 10,9% faizden başlayarak kamusya 0 faiz, Yellow Bank 11,7% faizden başlayarak kamusya 0 3 faiz, Paşa Bank 13,3% faizden başlayarak kamusya 0,3% faiz, Rabita Bank 12 faizden başlayarak kamusya 0, ,0. Unionbank 16 faizdən başlayaraq, komissiya 1.35%, Yapıkreditbank 15 faizdən başlayaraq, komissiya 1.65%, Ziraatbank 17 faizdən başlayaraq, komissiya 1%. Azərbaycanda 4888 nəfər fəxrada görətə qeyd alır. Mətbuat.az xəbər verir ki, bu barədə Dövlət Statistika Komitəsindən bildirilib. Qeyd olunub ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin məlumatlarına əsasən, ilin əvvəlinə görə Xalq Fəxri adına görə 263 nəfər 180 min manat təqədilə, Əməkdar Fəxri adına görə isə ölkədə 4625 nəfər 120 manat təqədilə. Müqayisə üçün qeyd edək ki, ötən il 4843 nəfər fəxri adlara görə təqəid alıb. Uyğun olaraq təqədilər 150 və 100 manat olub.